Prezident İlham Əliyev Xocalıda dövlət başçısı soyqırım memorialının təməlini qoydu. Xəbərlərin saat 15-ə olan buraxılışında bu və digər xəbərlər barədə daha ətraflı məlumatlı olacaqsınız. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Studiyada xəbər bələdçiniz mənəm, Jalə Ədilova. Anonslara diqqət edək, daha sonra təfsilatı ilə. Əllərindən gələn edirdilər ki, bu vəziyyət dəyişsin. Azərbaycanla Ermənistan arasında sabitliyin pozulmasında kimlər maraqlıdır? Xankəndidə yeni layihə həyata keçiriləcək Qarabağ Dirçəliş Fondunun idarə heyətinin sədrindən açıqlama. Şirvanda dəm qazından kütləvi zəhərlənmə. Bir ailənin 5 üzvü xəstəxanalıq oldu. İndi isə təfərrüatıyla. Prezident İlham Əliyev Xocalı şəhərində Xocalı soyqırımı memorialının təməlini qoyub. Rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüb və onlarla birlikdə şəhərdə aparılan tikinti işləri ilə tanış olub. Sonra dövlət başçısı və Xocalı rayon ictimaiyyətinin nümayəndələri Xankəndi şəhərində olublar. Azərbaycanla Ermənistan arasında şərti sərhəddəki əmin amanlıq bəzi dairələri narahat edir. Xarici İşlər Naziri Ceyhun Bayramovun sözlərinə görə, həmin qüvvələr vəziyyətin dəyişməsi və gərginliyin yaranması üçün əllərindən gələni edir. 5 aya yaxın olan bir müddət Azərbaycan-Ermənistan şərti sərhədində ən sakit və sabit dövr kimi səciyyələnirdi. Ancaq həmin o müddətə biz nəzər salsaq, biz onu görəcəyik ki, bəzi çevrələr, onlar bu vəziyyətdən çox rahatsızdır və əllərindən gələni edirdilər ki, bu vəziyyət dəyişsin, yenidən gərginlik olsun. Bunun mən bir neçə misalını çəkə bilərəm və hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı da bunun şahidi olmuşdur. Bu, Avropa İttifaqının sərhəddə olan missiyasının hərəkətləri demək olar ki, həftədə bir neçə dəfə olmaqla müxtəlif qərb diplomatlarının sərhədə gətirilməsi və heç nə olmayan aylarla sabitliyi ola bilir sərhəddə, elə bil ki, bu məsələni daim gündəmdə saxlanması, bunu şişirdilməsi və elə bil ki, bir gərginlik mənbəyi kimi təqdim olunması. Ondan sonra bunun bir məntiqi davamı olaraq həmin ərazidən, hansı ki, həmin missiyanın nəzarət zonasına aiddir. Azərbaycan ərazisinə müəmmalı şəkildə bir mən indi hər hansı bir hüquqi qiymətlər vermək istəmirəm. Onunla hüquq mühafizə orqanları məşğuldurlar. Ancaq müəmmalı şəkildə tamamilə keçirməz bir yerdə minalanmış ərazidən bizim hərbiçilərimiz istiqamətində irəlilənməsi, onun saxlanılaraq hal-hazırda araşdırmaların aparılması, ondan müəyyən dövrdən sonra tamamilə heç bir əsası olmadan snayper atışı ilə hərbiçimizi ağır yaralanması və Ermənistan tərəfi də bunu etiraf edir. Çünki bunu etiraf etməmək mümkün deyil ki, məhz bunun səbəbkarı Ermənistan tərəfi olmuşdur və saatlar sonra, uzun saatlar sonra Azərbaycan hərbiçiləri konkret olaraq həmin o məntəqəni zərbə yetirmişlər və bununla da hər hansı bir hərbi qarşı durmanın genişləməməsinə maraqlı olmasını bildirmişlər. Ceyhun Bayramov sülh müqaviləsindən də danışıb. Qeyd edib ki, yaxın günlərdə yenidən danışıqların keçirilməsi planlaşdırılır. Sülh müqaviləsi ilə bağlı olaraq mən onu qeyd edə bilərəm ki, bu istiqamətdə siz bilirsiniz ki, danışıqlarda bəlli bir fasilə baş vermişdi. Buna baxmayaraq, mətn üzərində işlər davam etdirilirdir. Lakin mümkün təhlükəsizlik konfransında Azərbaycan prezidenti və Ermənistan baş naziri arasında baş tutmuş görüşdən sonra artıq yenidən prosesə start verilməsi barədə qərar vermişdi və yaxın günlərdə Ermənistan nümayəndə heyəti ilə sülh müqaviləsi üzrə fiziki olaraq danışıqların keçirilməsi planlaşdırılır. Xocalıda dalğalanan bayraq başqa bir dəyərə sahibdir. Bunu Türkiyənin ölkəmizdəki səfiri Cahid Baxçı deyib. Qardaş ölkənin diplomatı bildirib ki, Xocalının ağrısı Türk xalqında dərin bir yaradır. Qarabağın işğaldan qurtarılışının bütün topraqların
tek bir santimetre karesi dahil Ermeni'nin ayak basmadığı bir toprağa dönüşmüştür. Çok şükür elhamdülillah. Antiterör harekatıyla birlikte Azerbaycan'ın toprak bütünlüğü tesis edilmiştir. Hocalı'nın, Hocalı faciasının, Hocalı'da katledilen kardeşlerimizin, sivillerimizin de intikamı alınmıştır. Cenab-ı Prezident en anlamlı yükselttiği bayrak Şuşa'dan sonra kuşkusuz bütün Cebrail'den Zengilen'e kadar her bir köşede yükseltilen bayrak anlamlı, değerli ama en anlamlı bayrak Hankendi'de ve Hocalı'da yüceltilen bayraktır. Allah rahmet eylesin. Biz bugün bütün bağlı kuruluşlarımız, müşavirliklerimiz, buradaki sivil toplum kuruluşlarımızla kardeş Azerbaycan'ın acısını derinden hissettiğimizi ifade etmek için burada olduk. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə. Bəli, 32 il öncə məhz bu gecə Xocalı sakinləri nəyin gözlərinin, dünyanın belə təsəvvür etməyəcəyi soyqırıma məruz qaldı. Canlarını qurtarmaq üçün sakinlər Qarqar çayını keçib Ağdama qaçmaq istədilər. Lakin ermənilər onları pusquya salıb, qoca, qadın, uşaq demədən amansızlıqla qətlə yetirdilər. Əməkdaşımız Orxan Qurbanov illər əvvəl insanlığa qarşı törədilən cinayətlərin baş verdiyi ərazidə olub. Xocalı sakinləri 32 il bundan əvvəl 1992-ci il 26 fevral tarixində öz doğma yurt yuvalarını tərk etmək məcburiyyətində qaldılar. Onlar ayağı yalın, əli yalın şəkildə Xocalıdan Əsgərana gəldilər və Qarqar çayını keçib bu dağlar vasitəsilə Ağdama getmək istədilər. Amma qarşıda onları nə gözlədiyindən xəbərsiz idilər. Xocalı soyqırımının törədildiyi ərazidə, düz 32 il bundan əvvəl fevralın 25-dən 26-sına keçən gecə Xocalı sakinləri təxminən bu ərazidə amansızlıqla vəhşicəsinə ermənilər tərəfindən qətlə yetirildi. Onlar öz yurt yuvalarından didərgin düşdülər və məhz bu yollar vasitəsilə bu dağları aşaraq Ağdamı keçmək istəyirdilər. Lakin ermənilər onları məhz bu ərazidə pusquya salaraq amansızlıqla qətlə yetirdi. Biz artıq Xocalıdayıq, biz Xocalıya qayıtmışıq. Məhz bu ərazidə Xocalı qurbanlarının ruhu dolaşır və indi onu rahat bir şəkildə deyə bilərik ki, Xocalı qurbanlarının da bugün ruhu şaddır. Xocalı soyqırımından 32 il ötsə də, bu illər ərzində baş verən faciə barəsində kifayət qədər yazılsa da, hələ də faciə şahidlərinin yaşadığı o dəhşətli anların acıları səngimir. İndi təqdim edəcəyimiz materialın qəhrəmanı Xocalıda 4 uşağı ilə 10 günlük girovluq həyatı yaşayan Axısqa türkü Mehriban Bəkirovadır. Bu da mənim o iki uşaqlarım yalın ayaqdır bax. Bunun cibini yoxlayır. Bu da mənə başıma vurdu, bu tərəfində qulağım eşitmir. Bax, bu dişlərim də qırıqdır. Xankətdə bizi padvaldayıq. Bu da ki mənə. Mənim oğlumdur bu da. 32 il əvvəl Xocalda törədilən qətliamın qurbanlarından biri də əslən Axısqa türkü olan Mehriban Bəkirovadır. Faciə baş verən gün həyat yoldaşı şəhid olan qadın 4 övladı ilə birgə girov götürülüb. 92-ci 25-26-cı gecəsi ermənilər bizi girov götdü Xankəndinə. Getdik orada 10 gün əsir qaldı. Cavan qız gəlinlərimiz də girov götdülər, heç bilinmədi. Həyatdan yoxdurlar. Erməni tərəfdən məhv elədilər, götdülər. Erməni qundurları həməşə bizə cəza verirdi. Deyirdi ki, Xocalı bizimdir, inşallah hamımızı qıracaq, Qarabağ bizimdir, deyirdi. Onun üstündə biz də deyirdik, yox, Azərbaycandır, Qarabağ Azərbaycan deyəndə avtomatın donbağına vururdu məni, divarlara vururdu. Kişilərimizi arı divara vururdu, kişilərimizi işgəncələri, lezvayla, bıçaqlarına kəsib doğrayıbdı. Həmlə qadınlardan uşağı doğuzdururdu, pişib balası qarınlarına qoyub, tikmişdilər. Bakıya həmən hamilə qadını aparmışlar, onu xəstəxanaya qaldıranda, həkim yarıb baxanda, həkim də orada dünyasını dəyişir, qadın da. Həmən şeylər çox olub.
Hələ də yadımdan çıxdı. Yoldaşım nədən vurur falan. Dağlar üstündə vurur. Yoldaşım oradan düşüb. Canını təslim edə bilmiyim. Ata deyib, ana deyib, nə deyib onu bilmədim. İlk dəfə getdim Xocalı aeroportuna. Mənim ailəm orada şeydi. Ora getdim, orada yüreğimi boşaltdım. Biraz orada ağladım. Sonra getdim. Yoldaşım harada erməni tərəfindən vurulubsa həmən o yerlərə də. Getdim o həmən aeroporta çəkildim yerlərə, baxıram, gəzdim yerlərə, deyirəm ana sözü. Buradan sizi mən nə tərk çıxartdım. Torpaqlar alındı, olan da ruhu şad olsun ki, evlatları geçsin orada, yaşasın. İstəyirəm ki, bax, belə qapım olsun, yenə təndir açam. Yax da, məsəl üçün, mən yaşlansam da, qızımdır, gəlinimdir. Şeylə məşğul olam. Ay, sağ ol, elə də işləyəm. Yüzlərlə Xocalı qurbanlarından biri olan Mehriban Bəkirova artıq 3 övladı ilə doğma torpaqda yaşamaq arzusundadır. Qeyd edək ki, faciə zamanı 3 günlük olan qızı Günay Həmzəyeva aldığı travmalardan sonra 19 yaşında epilepsiya xəstəliyindən vəfat edib. Dünyanın bir çox ölkələrində Xocalı qurbanlarının xatirəsinə anım tədbirləri təşkil edilib. Onlardan biri Ukraynada dövlət rəsmilərinin iştirakı ilə keçirilib. Xocalıda gördüklərindən danışan Ukraynalı general heç Əfqanıstanda belə dəhşət görmədiyini deyib. Ukraynanın Lvov şəhərində Xocalı soyqırımı ilə bağlı tədbir keçirilib. Yerli ictimai xadimlərin, rəsmi nümayəndələrin və Ukraynada yaşayan azərbaycanlıların iştirakı ilə baş tutan anım tədbirində faciə qurbanlarına həsr olunmuş video çarx nümayiş etdirilib. Tədbirə qatılan keçmiş Sovet ordusunun və daha sonra Ukrayna ordusunun zabiti, hazırda təqaüddə olan general polkovnik İvan Plakhatnyuk ötən əsrin 80-ci illərinin sonlarında Bakıda xidməti zamanı şahidi olduğu proseslərdən danışıb. O, erməni separatçılarının tək Xocalıda deyil, hər yerdə mülki şəxslərə qarşı vəhşiliklər törətdiyini deyib. Çox insan öldü, qalanlar isə ya itkin düşdü, ya da yaralandı. Proseslərə əvvəldən şahid olmuşam. Ötən əsrin 80-ci illərinin sonunda Sovet ordusunun tərkibində Azərbaycana xidmət etmişəm. Türkistan hərbi dairəsinin qərargahının komandanlığı altında əməliyyat qrupu Xankəndidə xilasetmə fəaliyyəti üçün 6 alay formalaşdırmışdı. Burada xidmət zamanı erməni silahlılarının amansızlıqlarını gördüm. Mən buna qədər 6 il Əfqanıstanda olmuşdum. Heç orada belə bir dəhşət görməmişdim. Necə bunları etmək mümkün olub? Uşaqları, qocaları öldürürdülər. Ubivali, rezali, dikey, starikov. Ön illərə baxdıqda biz 10 il, 15 il bundan qabaq Ukrayna ictimaiyyətində Xocalı haqqında təsəvvürlər çox az idi. Amma Ukrayna üzrə ümumi Azərbaycan diasporunun apardığı təbliğat nəticəsində bütün şəhərlərdə illərlə qoyulan lövhələr, elan, tanışlıq məqsədi ilə verilən lövhələr, bunlar hamısı Ukrayna ictimaiyyətini məlumatlandırmışdır. Və Xocalı faciəsi haqqında artıq Ukraynada məlumat var. Bugünkü tədbirdə də biz Ukrayna ictimaiyyətinə Xocalı hadisəsində şəhid olanlarının haqqında məlumatlar çatdırdıq. Tariximizi unutmamalıyıq, çünki tarix həmişə təkrarlanır və buna bir çox da misallar gətirmək olar ki, tarixdə suverenitetliyini alan və azadlığını alan ölkələri bir neçə il və bir neçə ayla yekunlaşa bilib. Ona görə də bizim bu qələbəni daimi olunması üçün hər bir ölkədə və dünyanın hər bir nöqtəsində yaşayan azərbaycanlılar bunun üçün əlindən gələni etməlidir və tariximizi yaşatmalıdır. Tədbirdə həmçinin Azərbaycanın Ukraynadakı səfirliyinin ikinci katibi Vilayət Şükürzadə də iştirak edib. O, Lvov ictimaiyyətinə Xocalı soyqırımı ilə bağlı tarixi faktlardan geniş söhbət açıb. Hər il olduğu kimi bu ildə böyükdən kiçiyə hər kəs Xocalı soyqırımı abidəsini ziyarət edərək faciə qurbanlarının xatirəsini yad edir. Elə əməkdaşımız Leyla Behbudlu da Xocalı soyqırımı abidəsinin yanındadır. O indi bizə ən son xəbərləri təqdim edəcək. Leyla, salamlayırıq sizi. Buyurun, ən son xəbərləri sizdən eşidək.
Hər vaxtınız xeyir olsun Jale. Bəli, öncəki buraxılışlarda da xəbər verdiyimiz kimi bugün Xocalı soyqırımının 32-ci il dönümüdür və Xocalı abidəsinin önünə səhər saatlardan etibarən başlayan izdiham günün bu saatlarına dək davam edir və istər paytaxt sakinləri, istərsə də dövlət qurumlarının rəsmiləri Xocalı abidəsinin önünə Xocalı abidəsini ziyarət etmək üçün gəlirlər. Onlar öz vətəndaşlıq və vəfa borclarını icra edirlər. Ümumilikdə Xocalı soyqırımı haqqında danışarkən onu demək lazımdır ki, Xocalı soyqırımı 20-ci əsr Azərbaycan tarixinin ən qanlı, ən qara səhifələrindən biridir və şübhəsiz ki, bu qanlı tarix, bu qara səhifələr Azərbaycan tarixinin yaddaşından heç vaxt silinməyəcək. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə dinc, əliyalın, ayaqyalın insanlara qarşı, mülki insanlara qarşı tarixdə misli görünməyən amansızlıq törədilib və 63-ü uşaq, 106-sı qadın və 70-i qoca olmaqla 613 dinc insana qarşı xüsusi amansızlıqla həmin insanlar xüsusi amansızlıqla qətlə yetiriliblər və 1275 insan, dinc insan əsir və girov götürülərək amansız işgəncələrə məruz qalıblar, hansı ki onların 150 nəfər, onlardan 150 nəfərin taleyi hələ də məlum deyil və ümumilikdə 25 uşaq hər iki valideyni, 130 uşaq isə bir valideynini itirib və ümumiyyətlə Xocalı soyqırımı haqqında danışarkən demək lazımdır ki, bu soyqırımı, bu genosidin səbəbkarları SSR-nin keçmiş 366-cı mot atıcı alayının köməyi ilə Ermənistanın o zamanki hərbi siyasi rəhbərliyinin etnik təmizləmə siyasətinin bir tərkib hissəsidir və elə prezidentin köməkçisi Hikmət Hacıyevin də çox belə qeyd etdiyi xüsusi bir məqam var idi ki, Xocalı soyqırımı 2-ci Dünya müharibəsindən sonra Avropada törədilən ən qanlı qətliamlardan biridir və şübhəsiz ki, Azərbaycan tarixi, Azərbaycan xalqı bunu heç vaxt unutmayacaq. Hansı ki, bu soyqırımı törətməkdə yağı düşmənin məqsədi məsələ o idi ki, bu xüsusi amansızlıqla törədilməkdə bu soyqırımın məqsədi o idi ki, Azərbaycan xalqının canına, qanına qorxu salsın, xof salsın, amma bunu bacarmadılar. Çünki bu günləri biz Xocalı soyqırımını, məhz Xocalı soyqırımında törədilən vəhşilikləri, bu insanlığa sığmayan bu amansızlıqları məhz biz bu günləri işğaldan azad edilən Xocalıda çəkirik, nümayiş etdiririk Azərbaycanın, rəşadətli Azərbaycan ordusunun sayəsində bu günləri biz yenidən o torpağa qaydırıq və istər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində öz canından keçən şəhidlərimizin bu günləri ruhu bugün ruhu şaddır və onlar mən inanıram ki, bütün Azərbaycan xalqı məhz bu günü heç vaxt yaddaşlardan silməyəcək və bugün Çingiz Mustafayevin ruhu şaddır. Çünki onun məhz o Xocalıda ürək ağrısı ilə, hansı ki biz ürək yanğısı ilə o kadrlara baxırıq, onun çəkdiyi kadrlar sayəsində erməni vəhşiliyini biz, Xocalıda törədilən o erməni vəhşiliyini biz bütün dünyaya nümayiş etdirdik. Bugün Allahverdi Bağırovun ruhu şaddır. Məhz onun şəxsi xarizması, nüfuzu sayəsində 1003 Xocalı sakini erməni əsirliyindən o zamanlar xilas olmuşdu. Bugün Əlif Hacıyevin ruhu şaddır. Bugün biz, bizim bayraqdarımız Natiq Qasımov, düzdür, onun ölüsündən, dirisindən xəbər yoxdur, amma məhz o oğulların sayəsində həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində biz tarix yazdıq və məhz həmin o oğulların biz yolunu bugün də uğurla davam etdirdik və antiterror tədbirlərindən sonra biz Azərbaycanın suverenliyini tam bərpa etdik və bu günləri böyük qayıdış konsepsiyası çərçivəsində bizim təsəlli yerimiz odur ki, böyük qayıdış konsepsiyası çərçivəsində bizim Xocalı sakinləri, hansı ki Qarabağın əzəli əbədi sakinləri, onlar öz doğma yurtlarına qayıdacaqlar, əbədi olaraq qayıdacaqlar və 2024-cü ildə onlar Novruz bayramını məhz Xocalıda qeyd edəcəklər, eləcə də işğaldan azad olunan digər ərazilərin sakinləri və gördüyünüz kimi, kadrlardan da gördüyünüz kimi insan axını, insan izdihamı davam edir. Hər kəs öz vətəndaşlıq, vəfa borcunu yerinə yetirmək üçün bura gəlirlər. Hələlik bizim sizə ötürəcəyimiz məlumatlar bundan ibarətdir və təbii ki, sıradakı dəqiqələrimizdə, buraxılışlarımızda sizə daha ətraflı məlumat verməyə çalışacağıq. Təşəkkür edirik Leyla, ətraflı və dolğun məlumat üçün. Dəyərli tamaşaçılarımız, xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Leyla Behbudlu idi. Buraxılışımız isə davam edir.
Qarabağ Dirçəliş Fondu tərəfindən Xankəndidə yeni layihə həyata keçiriləcək. Bu barədə fondun idarə heyətinin sədri Rəhman Hacıyev məlumat verib. Hal-hazırda Qarabağ Dirçəliş Fondunun maliyyə dəstəyinə Xocalıda hər hansı bir layihə həyata keçirilmir. Amma əlbəttə ki, bizim ölkəmizin rəhbərliyi, cənab prezidentin müvafiq dövlət qurumlarının tapşırığı olsa, əlbəttə ki, biz bunu bir böyük bir hörmət bilib həmin layihələrə qoşulacaq. Amma onu da qeyd edeyim ki, yaxın gələcəkdə Xankəndi şəhərində böyük bir layihənin çox güman ki, fondumuzun dəstəyi ilə həyata keçirəcəyi gözlənilir. Bu istiqamətdə işlər aparılır. Amma hələ ki, mən layihəni adlandırmaq istəməzdim, çünki son qərarlar, hesablamalar hələ də yekunlaşmayıb. Baku News siz deyirsiniz. Erkən nigahlarla bağlı aşkarlanan faktların sayı artıb. Bunu Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə bununla belə hələ də gizli qalan hallar mövcuddur. Demək istərdim ki, bu sahədə aşkarlanma artıb. Artıq insanlar belə bir hallara dözmək istəmirlər və söylədiyim kimi qonşusunda, qohumunda, tanışında belə hallar baş verdikdə aidiyyət üzrə məlumat verirlər. Ona görə də bu aşkarlanan hadisələrin sayı artıb. Amma yenə də latent qalan, gizli qalan belə hallar var. Düşünürəm ki, biz bununla bağlı prinsipial mövqeyimizlə bu kimi hərəkətlərə yol vermiş insanlara qarşı qanunun, hüququn bütün gücündən istifadə etməklə insanlara öz ciddi mesajımızı verməliyik. Amma hər şeydən əvvəl bu bir mənəviyyat məsələsidir. Bu bir insanlıq məsələsidir. Düşünürəm ki, hər kəs hüquqdan, qanundan, inzibati cəzadan kənar daxili məsuliyyəti ilə bu məsələyə yanaşmalıdır. Əgər ata öz övladına qarşı, valideyn öz övladına qarşı onun hüquqlarını erkən yaşda pozmağa qalxırsa, hesab edirəm ki, onu cəmiyyət də, hüquq da, dövlət də ciddi şəkildə cəzalandırmalıdır. Şirvanda bir ailə xəstəxanalıq olub. 5 nəfər dəm qazından zəhərlənib. Tibb müəssisəsindən onların son vəziyyəti açıqlanıb. Birlikdə izləyək. Şirvanda dəm qazından kütləvi zəhərlənmə baş verib. Bir ailənin 5 üzvü xəstəxanaya yerləşdirilib. Şirvan şəhər sakinləri 5 nəfər ailə üzvü gecə saat 3 radələrində Şirvan şəhər mərkəzi xəstəxanasının təcili tibbi yardım bölməsinə dəm qazı zəhərlənməsi diaqnozu ilə daxil olmuşdur. Xəstələrə ilkin tibbi yardım göstərilib, vəziyyətləri kafi olub, ambulator müalicəyə buraxılmışdır. Belə hörmətli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik, diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace P2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Stilikom, Baktilikom, Sitinet-də 10-cu, Anlıq TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda 22-ci kanalda. Ailə TV-də IP yayımda 8, rəqəmsal yayımda 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Kanalımızı axtarış verməklə tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışımız saat 17-də efirdə olacaq. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.